Salam dəyərli izləyicilər, bugün biz sizinlə evdə dırnaqlara qulluq qaydasını öyrənəcəyik. Videoya başlamadan öncə kanalıma abunə olun, like atın və dostlarınızla paylaşmağı unutmayın. Sağlam dırnaq elastik kifayət qədər möhkəmdir. Normal yağlılığa, hamarlığa, parıltıya malikdir. Qırılmır və parçalanmır. O rəngsiz və şəffafdır. Ona çəhrayı rəngi, dırnaq yatağında yerləşən kapilyarlar verir. Adətən 3 aya qədər dırnaq 1 cm uzanır. 3-6 ay ərzində dırnaq tamamilə yenilənir. Dırnaqların vəziyyətinə insanın sağlamlığı, həmçinin spirtli içkilərin qəbul edilməsi, siqaret çəkmək kimi pis adətlər təsir göstərir. Əgər hiss etsəniz ki, dırnaqlarınız çox pis uzanır, ovulur, o zaman həkimə müraciət edin. Belə ki, bu hər hansı bir ciddi xəstəliyin əlaməti ola bilər. Sağlamlıqla bağlı problemlərdən başqa, dırnaqları onlara düzgün qulluq edilməməsi də körləyə bilər. Dırnaqların parçalanması və qırılmasının digər səbəbləri irsi faktor, vitamin və mineral çatışmazlığı, mexaniki zədələr, bəzi dırnaq xəstəlikləri səbəb ola bilər. Dırnaqların möhkəm böyüməsi üçün düzgün qidalanmaq, həmçinin vaxt aşırı olaraq vitamin və mikroelementlər kompleksləri qəbul etmək lazımdır. Hal-hazırda satışda qadınlar üçün dırnaq və saçların vəziyyətini yaxşılaşdıran xüsusi vitamin kompleksləri vardır. Tərkibində keramidlər, vitaminlər olan xüsusi yağlardan istifadə etməklə dırnaqlara yaxşı qulluq etmək olar. Evdə dırnaqlara vannalar etmək də çox xeyirlidir. Az miqdarda zeytun yağını qızdırın, üzərinə bir neçə damcı yağlı vitamin A məhlulu əlavə edin. Barmaqların ucunu bu qarışığın içərisinə salıb 10 dəqiqə saxlayın. Digər vanna 1 çay qaşıq xoxələk duzunu ilıq suda qarışdırın. Az miqdarda limon su şirəsi əlavə edin. Zəif dırnaqlar asanlıqla qopur və qırılır. Əgər manikür etdirməyi və ya dırnaqlarınızı boyamağı sevirsinizsə, bu problemlər sizin əhvalınızı körləyə bilər. Lakin narahat olmayın, dırnaqlarınızı zəiflədən səbəbləri aradan qaldıra və onların yenidən sağlam olmalarını təmin edə bilərsiniz. İlk növbədə onu bildirirəm ki, dırnaqları gücləndirmək üçün ən əhəmiyyətli iki maddə biotin və zülallardır. Ona görə də bu maddələri kifayət qədər qəbul etmək lazımdır. Yaş atdıqca dırnaqlar zəifləməyə başlayır. Ancaq zəifləmənin yeganə səbəbi təkcə yaş deyil. Suya çox məruz qalmaq da dırnaqları gücsüzləşdirir. Duş qəbul etdikdə, üzdükdə və ya qab yuduğunuz zaman dırnaqlar suyla çox təmas edir. Bu zaman dırnaqdakı hüceyrələr genişlənir və yumşalır. Nəticədə vaxt keçdikcə dırnaqlar zəifləməyə başlayır. Soyuq havanın da bənzər təsiri var. Ona görə də qış aylarında qalın və isti əlcəklər geymək dırnaqları gücləndirməyin asan yollarından biridir. Dırnaq saralması görünüş baxımından heç xoşlanmayan bir haldır. Dırnaqlarınız səliqəli, makyajınız yerində və geyimləriniz şıq olsa da, sarı rəngli dırnaqlarla istədiyiniz görünüşə sahib olmanız mümkün deyil. Ya məcburən həmişə dırnaq boyası sürtməli olacaqsınız və bu da dırnaqların saralmasını daha da artıracaq, ya da problemi kökündən həll etməlisiniz. Dırnaqlardakı saralmanın ən əsas səbəblərindən biri türd rəngli dırnaq boyalarıdır. Bu boyaların uzun müddət qalması dırnaqlarda pas ləkəsinə səbəb olur. Dırnaqlardakı saralmanın əsas iki səbəblərindən biri siqaretdəki nikotin və qətrandır. Bu zaman köməyinizə limon çatacaq. Belə ki, hər gün bir dilim limonla dırnaqlarını masaj etsəniz, saralmış dırnaqlardan, eyni zamanda dırnaqların çatlamasının qarşısını almış olarsınız. Videonu sona qədər izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm.